diqqətinizi bir məqama çəkmək istəyirəm ki, burada sizin dediyiniz Azərbaycan məsələsində bir sıra xarici faktorlarda da özünü göstərdi. Və baxın, nə qədər gülməli və nə qədər acınacaqlıdır ki, Qərb mətbuatı bu tərəfdən Zəngəzur koridorunu baltalamağa başlayanda Türk dövlətləri təşkilatına olan qısqançlığını, turançılığı, türkçülüyü qısqanmağa başlayanda bu tərəfdən də seçkilərə 5 gün qalmış, 5 və ya 6 gün qalmış Kılıçdaroğlu çıxdı əlindəki bir kardon əldə qayırma bir xəritədə yeni İpək yolu layihəsini göstərdi. Və mən ilk dəfə o xəritəni görəndə televiziya ekranlarında gözlərimə inanmadım. O xəritədə Azərbaycan və Zəngəzur koridoru yoxdur. Və hər kəs o andacığaz telefonlara sarıldı, hər kəs Twitter'a girdi. Çünki bilirsiniz, burada Twitter siyasi olaraq çox güclüdür. Hətta bir neçə posta mən retweet elədim, yazdım və yer yerindən oynadı ki, sən necə 44 günlük müharibədə Azərbaycanın qələbəsini Türkiyədə bu qədər böyük sevincə, nəşəyə səbəb olmuş bir hadisədən sonra bu addımı, bu düşünülməmiş addımı necə ata bilərsən? Mənim yadımdadır ki, 44 günlük müharibədə siz də xatırlayacaqsınız ki, Türkiyə şəbəkələrində, sosial şəbəkələrində, müxtəlif platformlarda hamımız əl birliyində Qaro Palyanla, yəni erməni əsilli bir millət vəkilindən, Elif Şafakla, məşhur yazıçı ilə mübarizə aparırdıq erməni pərəst mövqeyinə görə. Burada isə prezidentliyə namizəd və böyük bir partiyanın, Atatürk'ün qurduğu bir partiyanın və müxalifət partiyasının liderinin belə bir əldə qayırma xəritə ilə ortaya çıxması və bu mənə elə gəlir ki, seçkilər ərəfəsində olduqca ciddi bir zərbə oldu özlərinə və o nisbətən cümhuriyyətçilər içindəki Atatürkçülər, millətçilər son nöqtəni məncə bundan sonra qoydular.